Bugün Milli Ordunun gənc əsgərləri vətənin keşiyində layiqincə duracaqlarına sədaqət andı içiblər. Hər bir hissə komandiri Rövşən Əkbərovun iştirakı ilə Gəncədə əsgərlərin and içmə mərasimi keçirilib. Burada həm də hərbi ixtisas kursunu başa vuran qadın hərbçilərə sertifikatlar təqdim edilib. Aynısın Gəncə bürosundan Ülvi Tilmansoyun reportajı. Mərasim hərbi sənin döyüş bayrağının meydana gətirilməsi ilə başladı. Azərbaycanın milli qəhrəmanı general-leytenant Rövşən Əkbərov Müdafiə Naziri general-polkovnik Zakir Həsənovun təbrik məktubunu gənc əsgərlərə oxudu. Onları ordu sıralarına daxil olmaları münasibəti ilə təbrik etdi. Hərbi hissə komandiri Əvəzi Daşqın Dəmirov də əsgərlərə vətənin keşiyində mətun dayanmalarını və hərbi sirlərə mükəmməl yiyələnmələrini tövsiyə etdi. Hərbi andı qəbul etmək üçün gənc əsgərlər təyin olunmuş yerlərə keçdilər və vətənə sədaqət and içdilər. Azərbaycan ordusu mənə beyni! Azərbaycan ordusu mənə beyni! Bunu söylediğini! Bunu söylediğini! Arazi dövdüğünü! Arazi dövdüğünü! Ben müstakiliğini! Ben müstakiliğini! Ben orada koruyacak! Əsgərlər vətənin keşiyində mətin dayanacaqlarına söz verdilər. Bugün bizim bayramımız idi, and içmə bayramımız. Çox sevindim. Azərbaycan ordusuna qulluq edirəm, milli orta qulluq edirəm. Təşəkkür edirəm komandanlığa. Hər şey bizim üçün gözəl şərait yaradılıb. Hər şey gözəldir. Mən Əsgər Əliyev vətənə xidmətə gəlmişəm və bu xidmətdə də vətənə olan borcumu yerinə yetirim və hər bir əsgər kimi mən də istəyirəm ki, müharibə şəraitində olan Azərbaycan torpağını tezliklə bütün bir ərazi formasına çevirək. And içmə mərasimində əsgər valideynləri də onlara dəstək oldular. O gün olsun, bütün əsgərlər sağ-salamat getsin, sağ-salamat qayıtsın. Mən yaxşı hisslər keçirdirəm, vətəni qorumağa gedir nəvəm. Hamının balası sağ-salamat getsin, gəlsin, mən də nəvəm onlarının bir yerdə. General-leytenant Rövşən Əkbərov ilk hərbi ixtisas kursunu başa vuran, müddətdən artıq həqiqi hərbi xidmət keçən qadın hərbiçilərə də sertifikatları təqdim etdi. Hərbi hissənin xüsusi təyinatları isə öz bacarıqlarını göstərdilər. Yes!